106 ölkədən 2300 qeyri-hökumət təşkilatını özündə birləşdirən Afrika Səhiyyə Təşkilatları Assosiasiyası Azərbaycana COP29 ile bağlı dəstək bəyanatı verib. Bəyanatda Azərbaycanın iqlim dəyişmələri ilə bağlı nümayiş etdirdiyi fədakarlığı və liderliyi alqışlanır. Bütün dünyanı iqlim dəyişikliyinə qarşı mübarizə aparmaq üçün COP29-un yaratdığı fürsətdən istifadə etməyə çağrılıb. Təşkilat Azərbaycanın COP29 zamanı iqlim dəyişmələri ilə bağlı danışıqlarda güclü, konsensual nəticələr əldə edəcəyinə inamını qeyd edib. Gəlin birlikdə iqlim dəyişikliyinə qarşı mübarizə aparaq, həm insanların, həm də təbiətin çiçəkləndiyi bir dünya yaratmaq üçün bu tarixi fürsətdən istifadə edək deyə bəyanatda vurğulanıb.